Mən Abbas İbn Əliyəm. Suyun gözətçisisiz siz? Mənəm Abbas. İbrahim. Hansı İbrahim? İbrahim. Malik Əşdərin oğlu. Ya ləl əcəb. Bəs niyə oturmusan? Qalx İbrahim. Mövlam Hüseyn səni gözləyir. Bacarmıram Abbas. Əlil və şikəstəm. Gəzən ayağım iflic olub. Rəva deyil Malik Əjdərin oğlu olasan və Neynava karvanına çatmayasan. Qalx İbrahim, əlini mənə ver. Qalx İbrahim. İbrahim. İbrahim, biz Nəxəyi qəbiləsinin cavanlarıyıq, düşmən yox. Sən bizim rəhbərimizsən. Gəldiyi vəzifəmizi bilək. Ağsaqqallarınızdan soruşun, vəzifənizin nə olduğunu bilirlər. Ağsaqqallarımız istəyirlər ki, biz çobanlıq və əkinçi deyək. Lap yaxşı. Bərəkət torpaqda və sürüdədir. Bütün küfə şiyyələri meydana gəliblər. Rəvadırmı Nəxəyinin adlı sanlı cavanları vaxtlarını əkinciliklə keçirsinlər? Qarnınız toxdu. Havalanmısınız. Kimlənsə döyüş və dav eləmək fikrim yoxdur. Hətta məzlum imamın qatilləri ilə də? Qulaq as, yeni yetmə. Bundan əvvəl atalarınızla höcəti tamamlamışam. Şəhid İmam Hüseynin vəlisi Həzrət Səccaddır. Nə qədər ki cihad hökmü verməyib, Nəxəyi qəbiləsinin qılıncları qınında olacaq. Kimsə məndən izinsiz qiyam eləsə, məndən qohumluq əlaqəsini kəsəcək. Gedin, bundan artıq yarama duz səpməyin. Xoş gəldiniz. Çıxın, gedin. Kaş ki, yaralarına məlhəm ola biləydim. Özünü niyə belə üzürsən, İbrahim? Çolaq olmuşam, Rahilə. İflic olmuşam. Özümü bir ayağı gördü olan qoca kişi kimi hiss eləyirəm. Niyə? Niyə əlimdən bir iş gəlmir? Niyə sakitəm? Malik Əşdərin oğlunun qılıncı qınında pas atı. Necə olub ki, əlinin aşığı, müridi o şəhərdə nəfəs ala ki, əlinin başını yarıblar, oğlunun başını nizəyə keçirib küçələrdə gəzdiriblər. Necə də zəhərli havası var küfənin. Qızdırmalısan İbrahim, soyuqlayarsan. Rahilə, qızdırması var. Qalx gedək. Gedək ayaqlarını suya qoyun. Qalx.
Ayaqlarımı suya qoymaq bədənimi sakitləşdirəcək. Bəs ruhumun odu necə olacaq? Ruhunun odunu da söndürərəm, İbrahim. Əlim əlimin üstünə qoyub ərimin şam kimi əriyib suya dönməsini gözləyə bilmərəm. Başa düşürsən? Əlinin Allahına and olsun. Əgər sən eləməsən, səfər yükümü yığıb özüm Mədinəyə gedəcəm ki, Həzrət Səccadla danışım. Sakit ol, Rahilə. Sakit ol. Mənim əlacım yoldadır.